Kamandalar, Tuda, Tuda kamandalar. Tuda, Tuda. Fergi yok, hop şu yıkın, hop şu yıkın, hop şu tezere, tezere, fazenda, fazenda. Yık, yık kamandalar, çevre yık. Kamber yık, yık kamber kamandalar. Kapını bağlayın oradan. Getir, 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 getir. Getir. Grafik sen kiriyona getir. Tez, tez, gel, gel. Ay kişi gel biraz tez edin, vakit gelir. Grafikten yarım saat geri düşmüşük. Hesabiz yola, hesabiz. Hesabsizsiniz. Sparta Zabra, gör formada ev sahibi. Sarı, ha, üzüm en tarafa, üzüm en tarafa, ara geçsin. Oyun çıkarsın, size bir aklından en şeylisiniz. Davay, davay, hadi görüşün. Fazenda sarı geyimde, narıncı geyimde, Fazenda Balakanı komandası, canavarlar komandası. Ve bugün ev sahipleri Sparta Zabrat, Zabat'ın Piraşkiler komandası, davay. Ha, vay öyle geçen komandadır, bugünleri biz bunlardan mühteşem futbol gözlüyoruz. Bari. İnşallah yakşı olar, makşı olar, göreyim. Top merkeze, tez edin, top merkeze. Bak gidi, top merkeze. Top merkeze. Biraz tez tez. Top merkeze. Top merkeze. Top merkeze. Başla başla top. Ev, ev yası biraz tez edin. Göre bak gidi. Oyun başlayıcı. Fit sağırın susuz ya. Ha, onu beyakta eleyeydiniz de. Fit sağır. Ev sudya fit sağır. Başlamak lazımdı. Sasta vaxtıdır. Ay blin. Bütün nesabimini evim oynadılar yerinden. Sastavı bayağıdan müayeneleştireydiniz ha sastavı. Bir yarım saat geçmişsiniz. Bir sastavı bayağıdan müayeneleştireydiniz ha. Başlayın ne merkezden. Ha heyet vaxtıdır. Vaxt gelir. Biraz tezle de başlayın. Kardeş. Topu ver bunlara, topu ver bunlara, ve topulara. Başlayın, başlayın şu anda, fit sal, fit sal. Sağ fiti, sonra başla. Çıkardın da birini, biraz tez edin, vakit gelir akı. Nihayet ki bu oyunda bu, o time başladı. Derya Nur, iki dakika kesersen. 23 23 23 eliyorsa time'ı. Time'ı 23 eliyorsa. Vaktimiz de 23. Vaktimiz de 25 oldu. Zarafat veririm. Zarafat veririm. Kesersen. Hokka Bey size mi? Bir haftanın 5 saatte haradasınız ki siz? Sparta Zabrat. Bugün grafikten çok geri düşürüyor. Ona göre biraz problem yaşayabiliriz biz oyunlarından. Ona göre biz çalışırız tez tez olsun. Bunlar hala burada sasla problemler var. Yarım saat oyuna geri şey deyip. Geri gelip. O da şu aşağıya biz pedi verdik ki o vakit düştü. Ne yapayım diğer maçına kimse vurdular. Sabuncu da propka yaranıp nemna gayrı. Sparta Zabrat. Sparta Zabrat göy geyimdədir. Narıncı geyimdə Fazenda Balaxanıdır. İki komanda da yani deyilənə görə, deyilənə görə, deyilənə görə eyni səviyyədə komandalardır. Bilmirəm. Foul oldu, fırlayın da orada foul'u. Ha kardeş, foul'u fırlayın orada. Ha boğazım yırtıldı. Konan olsun, mümkün değil. Hala bu. Mümkün değil kardeş. Ben gelip kamera kimese verem. Bu turnir özüm idare edeyim. Mümkün değil. Operatör tapım. Başka çıkış yolu yoktu. Başka çıkış yolu yoktu. Mümkün değil. Kardeş orada foul'u fırlayın. Ha kardeş. Ay de vay.
Hə, belə şey olar, hə. Bayaqdandan nə qədər demək olar. Cümşüt! Folu fırra da, folu fırra! Deryanur! Bunlar elədi, bunlar. Ayda, mən burada fol sayacağım bunlara indi. Belə şey olar, mən şərhçini yeməyə gəlmişəm burada, yoxsa bunlara reqlofka eləməyə gəlmişəm. Belə olmadı, Ronaldo olsun da bu qədər də yoxdur da. Deryanur! Follar ona de, follar ona de. Şöyle gelsin, ben inspektör oturduram yanımda, follar özüm deyəm. Şimdi hesab oldum təniz bu oyunda. Bilmirəm oyuna baxan, bilmirəm. Bilmirsən oyun çəkəsən, bilmirsən o oyuna baxasan, bilmirsən inspektörlük eləyəsən, bilmirsən follu sayasan. Fırra, ayav! Deryanur, ona de fırlasın da, kardeşimsen, axı mən yoruluram axı burada. Yox, mümkün deyil, kardeş, mümkün deyil, follar yoxdur, neyse, follsuz oynayırım. Kardeş, folları sayın, ay blek, bir dakika düşün, kazımamız burada, folları sayın. Deryanur, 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 saxla oyunu, saxla, saxla oyunu. Saxla oyunu. Kardeşim ona denen folları saysın da, ştraf verirsen denen fol saysın. Ben yoruldum demekten sana. Bütün hesabı oldum şu bugünler ben. Hayda, ben bilmedim, ben o golü görmedim. Kardeş, ben hiç... Bütün hesabı elədi, ne büyüm beni. Bu inspektorun gelmemeyi, ben bugün bütün təmin əsəbimi yerine oynatdı. Bu kadar da olmaz da, davadan bir məsuliyyət de olar da bilir. Zamin golü vurdu ve hesab 2-1 oldu. 2-1. Əsəbləşdim təmiz. Əsəbləşdim, təmiz əsəbləşdim. Bütün qanım qaraldı. Həm oyun, həm oyunda gecikirik, həm biraz gəl toparlanaq. Diqqətimizi oyunda cəmləyək. Powerbank qoşdum, sürəyladım. Çəkiliş davam edir. O deyirər, bu deyirər. Konkret ikinci turda tədbir görmək lazımdır, qardaş. İkinci tura tədbir görmək lazımdır. Konkret olaraq tədbir görmək lazımdır. Allah məsuliyyətsiz insanları, nə bilmi? Söz demək istəmirsən, məsuliyyətsiz insanlar. Məsələdə yenə, nə oldu yenə? Qarış, burada qərar verən yoxdur. Qərar vermir heç kim burada.
Mən başa, mən düşüm sudyalıq eləyim də mən. Düşüm sudyalıq eləyim. Üstad. Vara baxlar. Var sisteminə baxlar qardaş, var sisteminə. Əl oldu olmadı, var sisteminə baxlar. Çünki bu sarı kart ola bilər ona görə. Var sisteminə baxılır. Qapçı əlinlə oynayıb oynamayır. Çöldə olub, bayırda olub, içəridə olub. Nə oldu ki? Vara da bax, nə istəyirsən dayı? Sən görmədin, sudya görür ki. Çox maraqlı söhbət gedib, deyir, sudya vara baxır, deyir, mən görmədim. Deyirəm, sən görmədin, kapitan görmədi, deyir, sudya görmədi, sən görməliysən ki. Çox maraqlı söhbətlər gedir burada, konkret. Hər oyuncu ilə bir gəl vara baxmalı, görürüm, orada sudya düz qərarı verir, yoxsa yox. Əslində qalsın, vara sudyadan başqa işin baxmıyor. Əslində qalsın, yəni heylədir. Yoxsa bizim bu ölkədə, hamı elə bilir ki, elə hamı sudyanın işini görə bilər də. Baş verdi burada. Əllə top götürüldü, verildi kiməsə, nə bilim. Bilmədim də qardaş mən, başa düşənmədim. Kim nə tər istəyir, hoqqa verir də burada. Konkret kimin ürəyi nə tər istəyir, fırlayır da oyna. Gəlsən biz bu turdan sonra, bu turdan sonra hakimlə yollarımız ayrası olacaq. Yəni belə olmaz, belə hakimlik. Hakimlik çətin biraz. Baxıram ki, nəsə çətindir. Qardaşı çox çətin gəlir. Oyunları idarə eləmək, oyunları idarə eləyə bilmir. Yəni, çox. Səhv mənimdir. Yəni, səhv mənimdir. Təşkilatçı kimi səhv mənimdir. O səhvi də biz düzəldəcəyik inşallah. Növbəti turlarda bu səhv aradan qalxacaq. İki komanda ikisi de piraşki deyim, mən belə baxıram heç. İkisi de eyni səviyyədə oynayır, yəni burada hansısa kimsə daha güclü, kimsə daha zəif, yox, söhbət yox. Hayda, sudyanı da saymırlar elə bir. Konkret olaraq elə bir ki, nə bilmək valla. Bütün şəhsizliyi nastrayanı pozu, yəni nəsə durdu şərh eləmək edək. Bir də həvəsli adam nəsə şərh eləmək istəyəm. Durub baxırsan da, oyna görüm də. Hamı öz işini görsün də qardaş, nə olar ki hamı öz işini görəndə. Hamı öz işini düzgün görsün də. Mən düşüm, kiməsə bu kameranı verim, bu göyü çəksin, yeri çəksin, da olmur axı. Daha biri kimsə sudya alsa sudyalığını görsün, inspektor o gəlsin, işin görsün, yəni hərə bir söz verir, deyir yox, gəlmir, sonra da gəlsin, bilə düşürsən. Nəysə, yaxşı. Rus demişəm, ni budim ag rusdum. Ni budim ag rusdum, biraz oyna baxaq, biraz elimiz atılsın. Standart sadə bir oyun gedir, nəysə bir kəskin hücum yox, bir şey yox, elə prost dönəm dırdır gedir hərə ki. Hərə ki biz oyunda dırdır görürük, sadəcə bir dən dırdır. Dırdır görürük. Baxmayaraq 25 dəqiqədir tayım. Ağabey!
Bayağı xətər əsəbləşdim işte, dedim ki, bu oyunu saxlayın, bu folları bir düzgün qeyd edin, axı bu qədər də olmaz axı elə, hamı elə başdan getdi elə hər şey. Əsas o çəkiliş olsun, əsas çəkilişimiz olsun. Əsas məsuliyyət daşıdığımız işə görə cavabdeyi daşıyaq. Qan bu sudyalıqdır, bu nə bilim. Bu nəlikdir, bunlar nasıl görəcək? Günün 5-ci oyunudur və biz çox yorulmuşuq. Bayaq-bayaq kürək yedik. Biraz özümüzə gəldik. Gözümüzə işıq gəldi. Biraz su da içdi, özümüzə gəldi. Yoxsa danışmaq olmur. Yəni, açıqı mən bayaq şəhsi çətinliklə eləyirdim. Boğazım qurumuşdu təmiz. Yəni, fasilə də yox. Zaten yani ki, bir oyun idarə ilə 15 dəqiqə fasilə verdiyincə təzən bir yana o şərait bizdə hazırda yoxdur. Yani o şəraitlə yani o tükün məsələ o şəraitlə, o maaşla deyir burada bir kip o odur işləməz. Ama defa işləyir. O kitaylar olur, şeydə kitaylar. Kitaylar. O Çinlilər də. O bir nimçə supa işləyir, bir tarilka supa. Bizim də lap vəziyyətimiz vəziyyətdir, az qala məyin. Az qala nərdivandan aşmışdım mən buradan, az qala yıxılmışdım. Yəni bir tarilka supa işləyir bizim təşkilatçı komanda. Ona görə də komandalar amma narazıdır. Komandalar deyir ki, niyə bir tarilka supa işləyir sizin komanda, qoy yarım tarlaka supa işləsin. Yani onu da bizə çox görürlər. Açığı. Çünki oyuncu əllə oynadı, konkret qapçı əllə oynadı. Qapçı əllə oynadı. Qapçı əllə oynadı, stadionu görmədi. Halal olsun. Halal olsun. Axıra kim oyunda, axıra kim oyunda. Vur qapıdan, ha. Allah sizi çox, vurun qapıdan, ha. Komandanın ikisi də həqiqi qutab da, qutab komandalar da. Hələ ki, yəni Spartanın eyni səviyyədə oynayan komanda qutab komanda. Dayanın demək istəyirəm. Spartan özü piraşı komandadır, amma onunla da eyni səviyyədə oynayan qutab olar. Nəysə, hələ ki, bərabər oyun gedir. Yəni 17-0 görmürük. Oqqa verdi, bax. Az qalat qol olacaqdır. Yeah!
Ha, öz kapısına bırakacağız kadar. Ben başa düşüyorum bilmem. Narıncı kamağından kapısını yiyin narıncı yiyin. Narıncı. Narıncı kamağından kapısı, narıncı yiyin bak. Ha, bu Azerbaycan'da futbol ona göre yoktu ki. Yanılmıyatça. Gök forma giyinen kamağından yarısı göydü, yarı kara, yarı kapısı göydü. Analogu olmayan, analogu atalogu olmayan bir yani ki futbol inkişafı gedir ölkədə. Aha, normal süre bu. Başladı da yine. Fit oldu, güzel oldu. Faulları giydirin kardeş, faulları. Faulları giydirin, ne olur. Ay kardeş, faulu giydir orada. 3-2 ile 3-2 ya, 3-2, 3-2. Ben diyeceğim. Cümşüt, sen bana bak, ben sana diyeceğim. Setkadı. Ben bakavoy stüdyoyum abi, söyle. Ben bakavoy stüdyoyum. Başka bir mümkün değil. Ben bakavoy stüdyoyum. Ya ben krahtan gördümse top çıktı zaten ben diyeceğim. Başka cür mümkün değil burada kardeş. Burada başka cür mümkün değil. Top çıktı. Bak yine bak hemen söhbət deyirəm outdan kardeş. Outdan top tərəfindən topa vermə. Oy oy oy. Ne oldu yine? Qəşəng gol, mükəmməl. Qəşəng gol, halal olsun, maalesef. 3-1. Bayaq bir dənə qəşəng gol vurmuşdunuz, mən onu çəkənmədim. İndi inşallah o birisi Rakustan yəqin ki mən təkrar verə biləcəm o qola. O birisi. Kardeş siz ne arıyorsunuz? Siz ne iniyorsunuz? Ay kişi. Aa, ben stüdyo olan buraları dağıtarım. Bütün hesabı oldum bu oyunda. Buraları dağıtarım kanka. Buraları koymarım. Hiçbir nefes alalım. Xəttdən xəttə ancaq. Xəttdən xəttə 3 saniye çıxıyor. Aa, bunlar niye inir? Kardeş bunlar ne? Hokka verir. Hiç bilinmir. İt yastamır. Hakikaten it yastamır. Mənim səhvim var uşaqlar. Bir təşkilatçı kimi səhvim var. Ona görə də mən bu səhvi düzəldəcəm. Olan şey də ya. Hakimi dəyişəcək inşallah. Nə baş verdi? Kart verin, yenə başlayın. Bir de hesap. Kaşıyız, açtık el oyalım. Ha, ben yani demeyim oldu ki bilmirsən şərtçilik eləyəsən, bilmirsən fol sayasan, bilmirsən ne bileyim ne hissediyəsən. Orxanı bıraktılar meydançıya ha. Ne baş verdi yine? Gözde görüm karar. Yok, Glavoydu. Yok. Glavoydu. Yeah.
Kapçı çıxartdı. Kapçı hokka verdi. Hadis. Hətta xəttə baxan yoxdur. Sudiya o qədər bıraxıb ki, başdı başına. Konkret, qardaş. Mən... Hayda. Peşmançılıqdır. Quranan da olsun peşmançılıqdır. Qalanın peşmanilləri gətirilən yorə. Çox, çox artıq hərəkətlər. Artıq hərəkətlər çox oldu. Özür bilərsin qaqa, mən operatoram, mən burada deyiləm ha. Mən öz kimi görməyə gəlmişəm, operator qaqa, mən burada durub regulovka eləməyəcəm ki. Hələ bunlar deyilir, bizlər hələ bir regulovka edəli. Hadi. Ha bu qardaş. Birinci time bitti qardaş, birinci time bitti, mən bezdim. Düşdüm aşağı. Birinci time bitti, birinci time bitti, birinci time bitti qardaş. Birinci time bitti, üç, hesab 3-1'dir. Keçək inşallah ikinci time'a, ikinci time'a. İkinci time başlayır. Ha, boğazım yırtıldı ya merkeze. İkinci time. Ha, bunlar ne dedim, kanmaz insanlardı. Kardeş top sizdedi, başlayın. Top sizdedi, başlayın. Top sizdedi, başlayın. Sen oyunu oyna, sen başla oyunu oyna. Sen ona gözleme. Vur golü, sen golü vur. Oyundu, oyundu, oyun gelir. Oyundu, oyundu. Time baş, oyunu oyna. Oyunu oyna. Oyunu oyna. Oyunu oyna. Oyundu, oyundu. Kimse ona gözlemeyecek burada. Şuna goldu, goldu. Goldu, goldu. Goldu. Goldu, goldu, goldu. Goldu, fit verir. Sudya fit verir, sen dur sohbet edersen. Sudya fit verir, sen dur sohbet edersen. Ha kardeş, sen dur sohbet edersen. Fit verir sudya, sen dur sohbet edersen. İyi. Kardeş, sana dedi ki merkeze gel. Sen çağırdı merkeze. İyi. Goldu, 4-1 hesap. Sen çağırdı merkeze sudya. Yok, her an özüne bildiğini eləyəcək burada. Mənim sastav yazdır, hesab edersin, fikirləşirsən burada. İyi. Sənin sudya çağırır mərkəzi, oyunu oyna. Yığıldım hə boğaza onların əlindən. Tün təmiz böyünə səbəliyib. Qardaş, hərə öz bildiyin bilir. Deyirsən, mərkəzə gəl. Yarım saat oyuna gecikib, hələ bir dur, mən burada nəsə nazır atırlar. Sana bütün, əslində qalsa texniki məlumət vermək lazım belə şeylərə. Propkadır, nəv nədir? Neyinin propkadır? Gözüm aydın ki, gözüm aydın propkadır. Vaxtında çıx tez gəl. Tün əsəb oldu mu? Konkret iyi. Sək. Gol. Gol 4-2. Teymur golü vurdu. Nəhayət ki, Spartaylı 2 gol vurmaq lazımdır.
Yaş, əsli deyirdən çıxı təmiz bu. Kim gedib təmiz bunların bu bilə. Amanlar hoqqa verir konkret. Hamı istəyir, elə bil ki biz çempionat bunların axarına getməlidir. Süca fit verib oyun başlayıb bunlar söhbət edir. İstəyir təşkilatçının komandası, kim komandası olur olsun, fərqi yoxdur mənim üçün. Mənim komandamda dedim, başqa oyunu oynasan. Durub yoxları gözləyəsən ki, nə vaxt bunlar kefi donbalanda şey. Yala, qol, hala, bu da sənin qol. Qəşək qoydu. Orxan da top. Nə fikirləşdi Orxan orada? Başım ağrı, sigayı da çəkməmişəm, təmiz əsəb olmuşam burada. Nəsə olacaq burada? Hadi ne olur. Oyunuzu oynayın da ne olur. Ne mesela ne vakti ne diye. Neyse fol sayan yoktu işte. Uf, yoruldum hemen. İnspektör ise inspektör saymalı folları yani beni bakanda. İnspektörün hali onun için de evet. Yalık da inspektör yani o işin içinde olmayan bir insan. Əvəz eləyir yani. Özü nə bilim valla. Gələcək. Qəşəy açıq o maldeyiz. Gol. Va belə oynayın. Va belə. Va oyun belədir. Yoxsa durub sastav qururam. Nə bilim şey eləyirəm. Yarım saat oyunu gecəyəm. Sastav qururlar. Oyun budur. Gəl oyunumu oyna. Tam Suca mərkəzə sarır. Bu durub sastav qurur. Güzeldir merkeze topu koyup oyun başladır. Bu grup şey görür. Sastav görür. Her şey olur. Bu çempiyonat değil burası. Bu yollaştığım oyun değil. Siz karıştırmışsınız yani arasında insan. Burada her şey kayda var, kanun var. Fitle de her şey. Fite bakın. Düzdür. Neyse boşluklarımız var. Şimdi onu da aradan kaldıracak tabii. Rahat olmuyor. Her şey bomba kimi olacak. O için böyle. Of ama çok yorulmuş. Aa, beşinci oyun dehşet yorulmuşum. Çətindir, çətindir, çox çətindir. Həqiqətən də gərək köməkçi operator da gətirəm. Arada mənim əvəzləsin, mən inspektor eləyim. O çəksin. Çünki belə beləliklə belə çox çətin olacaq mənə. Mən o top girsəydi, vahşi bir yabıcı olacaq. Nə qədər. Thank you.
Evet, görev bu komandanın atakları biraz keskinleşib deyəsən. Keskinleşib Sparta atak ama 6, oy da 6-2'di. Mesela bu 6-2'di bəli. Fit ve başa düşmem. Fit işte. Mən yoxsa o fiti mən özüm istifadə eləmişəm. O fit güclü fitdir. Fit nəfəsi gəlmir studiyana. Nə məsələdir? Fitdən fetdən fit səsi gəlmir yəni ümumiyyətcə. Adam deyir məsələ deyil ağlamağa gəl, gülməyə də gəl. A, iyi qəşəng. Çok gecikmiş iyi. Orxan əsəbidir. Bilməm niyə. Amma əsəbidir. Qapısı yerində. Texnar zamin. Heç de yoxdur. Studiya ya şey obsoyna baxır desən, studiya obsoyna baxır. Studiya deyir obsoyna baxıram bağışlar 2 dəfə birdən idarə edirəm. Əlbəttə yaxşı olar ki 4 oyun 1 gün 5 oyun 1 gün amma əslər olsun ki, qiymət söhbətinə görə biz bunu eləyə bilmirik. Yəni biz bu işi görə bilmirik. Hoqqa verik ama. Qəşəy qol, qəşəy qol, mükəmməl, mükəmməl qol, Spartan oyuncusundan qəşəy bir qol idi. Cümşüt 4. Ha yok bunlar. Bunlar 4. 4 3'tür. 4 3. 4 3 4 3. 4 3 hele. Ha. Spas. Bura Sparta'da, bura Fazenda. Ha? Хорошо. Хорошо. Всё, Orhan bir konuş.
Hayır, oyun tutarak kim Okan Gök'ten çıkar? Karaş. Ama bile ahuyal sapsın bile. Gelip oyna bile, oyundan çıkmaz implip. Kurtum rütbi yani. Alaşem, koyuva pustil na pole. Ne koyu? Alaşem pustil na pole. Alaşem, ben kalıp değil sana. Bildim. Bakar abi. Ha başım bırakın. Gəlin salamatı 8 nəfər öz uşaqlarınız. Gəlin oyunuza oynayın, çıxın gedin. 6 manat verin, 7 verin. Nazato normal oynayın, çıxın gedin. 8 nəfər 6 manat edir də adam başı. Verin çıxın gedin. Стрим я сказал народ не хватает, поэтому. А что мне осталось делать? Я всем позвонил, что стоп мог, ты же тяжел. Тогда технически меня вот пистах оно говорил. Командалар var ki oynayabilir bu чемпионатта бидей қаласында. Дейсек ki Мефер, сен бізді бірақмырсан, ама фулан кез техники мәлбет алар. Ел şey olur дейді. Не уважать, не игру, не игру. Ага, башын бірақ. Ага, башын бірақ оның. Ha? Ben pul vermedim. Ne dedi? Ben yan iki oyunda değilim. Ne dedi sen boş mu? Ben pul veren değilim diye. Bildim lan kardeş, pul yıkıp verersen. Verirsen ver, vermişsen verim, özüm versen. Bölersen ne kadar düşünemeyip yıkıp getir verersen. Olsun bir var yok adam var böyle bakıram hiç. Nesine fersiz o bir şey? Sensiz de biz gibi. Gol, ha. Bugün beyazı gelmeyip, tüm əsəbim yerine oynuyor. Ha, такой, блядь, неответственный человек. А, насколько можно быть неответственным, а? А он должен быть инспектором, он должен регулировать, помогать судье, все такое. Cümşüt yazık, ne bilir, futbol nedir, sen Allah. Cümşüt, я его попросил, он пришел. Biz de hörmətini eləyəcəm, söhbəti yox. Söhbəti yox. Просто генədə bir var normalni idare eləyən adam, şeyi bilən. Гайда не дает, чей не дает. Я ему говорю, ты вообще в футбол играл? Он говорит, нет. Я вообще ни разу не смотрел даже, говорит, нет. Я говорю, даже такой, что такое футбол, ведь я вообще от тема на чанар бедам, я даже не знаю, что это такое. Я произвел такого человека, который, и как я могу сказать, что почему ты фолы не записываешь? Он говорит, я не знаю, скажи, я буду записывать. Я говорю, я не знаю, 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 я не знаю. Ben bu kısma geldi ki sonra bir pozisyon atıyor ki правильно команда. Ya sonra viş ne vaziyet edecek? Ha başını bırak, başını bırak ey kardeş. Gelin 8 nefer normalle. Kardeş şey Antrak gelmişti 6 nefer bir zamin dedi. Kardeş nakum yeni zamin lazım değil. Oynuyorum oyunumu. Yüzün normal kak vi. Bir zamin igra yani. Ну возраст, как сказать, это 25-30, да, Вавиля? Капитан 30 лет, да, как у Вавиля? Bizim yaşlı, da bizim yaşlı. No, играют, да конкрет играют. Diğer ben neyim zamini? Gelirim de öyle rahat 6 nefere. Düzde zamini var. 18 nefer adam var şeyde siyahada. Nola diğer meyme lazım beseyi de bu. Oyuna gene beseyi 6 nefer. Görün de sokursam o biriniz de bunlar. Flash koş şotu bu. Şotu sen ne şey oldu? Yunus Gül'den. 17-0. Да, 17-0. А? Без замен они играли, без замен 17-0. Юнус, не знаю, Гусал иди, Рэмзи иди, Хафиз иди, Тофик иди. Ну такие это то, что которым постоянно всегда играет. Ну и ничего не смог сделать. 17-0, это рекорд чемпионата. Такого счета вообще... Вообще сухого счета у меня в чемпионате никогда не было. Фарух, сам сен не сломал, ты? Сам, мы садимся в хаос камбала, сам он, я же. Камеди мы снимаем. Хаван камеди, хаван, о, все на камбала, бой на бахар. Я сейчас давай бзи, сох зэ, филир.
Sen diyeceğim ben Hans Kamala, sen oyna rahat. Hadi çıkarı tek Kamala, sen можно спокойно играть. Ya sen oyna rahat. Без проблем, да яна. Kimden eylesin? Ben özüm oynamamışım hiç oyunda. Ben yenirim sen. Oyna gel, 8 nefer, 2 zamini, Fatay. 6 maat verir, bak yiyebilir, yiyir bir var yok adamın. Salamat edin, yeter ki karşı cem bu başı, ti karşı cem, ti hoş, bir paşa 6 maat paçırsa igru. Of. Ya ben bana durmaktan yoruldum. Ayaklarım artık hareketler. Ben bana durmaktan yoruldum lansan. Miyajo no get padayı. Tez istəyək. Hələ mən bura dura-dura çəkirəm. Nurlan deyir ki, mən qolum yoruldu. Deyim, mən həm qolum, həm ayaklarım. Fay animel də yanimel zis. Nə var, au? Niyə orada? Lejaçı, igra lejo vəbşe nizə. Yirmi birinci dakika. Alın buraya, alın bunu neyse. Nihayet. Kim vurdu golü? Emin. Emin? Ha, Emin vurdu, geçey. Gol vurdu. Bu Şazanski gol. Haa, ooo, kontin golü. Şot neçə diyor? 7-5. Valla tez şot da işte bir 7-5 ne de devam oldu 7-5. Şot tez imajda bir o kralya. Da da. Tamam başlar şot. Ne kaçtı şotun 7-5? Ay bile diyelim de konkretne. Sudya inspektör konkretne потеряли контроль над игрой. Konkretne ha. Ben bakıram предыдущий игры игры ты не видел. Тут конкретно я ошибся в выборе судьи. Я поменяю судью. Я ошибся вообще в людях, с которыми сейчас работаю. Все говорят, что мы на Ратома. Ну, Нурлан молодец. Нурлан свою работу хорошо выполняет. Привыкнет, он нормально. Джумшит вообще здесь ни при чем. Он здесь чужой пахмей пришел. Беязи вообще, не знаю. Аллах, беле лемезлер, ева Аллах. Ойн гюн сэн мэн гайд дэнэ ки мэн гэлэ билмэрэн. Такого же не бывает, такого же не бывает. Teşkilatçı komanda biz. Bu biz. Birimiz gelmeyen de ni futbol hiç çok kavotan IT. Pus поиграет за деньги за стадион заплатит. Bu teşkilatçı komanda. Biz de bir tane inspektora göre ben bile bütün bu oyda əsəb olmuşum bu günləri. Ha? Kız kursu yapmış şu anda. Что? Да. Подожди, тихо. 5. Нет, почему? Стой, давай. Нет, ты, наверное, с судьей перепутал. Там судья. Деда мяна. А? Да. Комен бурдан цхим саламат. Я пока особо живой выйду, я не знаю еще. Меня особо живым отпустили, нет. Бурда, Фарух, очень большая ответственность. Вала, ты вы не... Там бы сам не везет ты, Бурда. Если я тут кто-то за стадион деньги не даст, что-то проблемы, мы не вернемся. Я на стадионе, кем ойна гельмеди, не блин, не блин, шейлер. Я таки, пул, бен пул ягамбрен, но сатыру ягамбрен. Я бы дега пул сатым ягамбрен, шахлар ягамбрен. Sağolsun kim mesela nakitka lazım gelmeye diye. Ben durmuşum ben video çekirem. Bana dedi nakitkam yoktu. O bizi geldi dedi falan şey falandı. O bizi falan şey falandı. Kalarsan böyle bir müsaakiyet şeyle böylesen ki bu kamera eline yere koyarsan oynuyorlar yeriysen.
Son bir dakika, son bir dakika. Oyunumuzu oynuyor da son bir dakika de. Hoppa, çıktı, top çıktı. O faslı verimici, meyve faslı oyun. Ha? Zamine götürüyor topu aldı Orkan. Vazilem mi? Valla bak onu görersin orada. Ben sana fikir veremem ama. Zapoy'u bir notu prosta. Fergi yoktu, bakacağım hosta oynamaya. Evet. Geldi Zamine topu aldı. Vazilem mi? Ne işe sen istiyorsun? Hadi bakalım. Ne yapıyor? Suciye bak. Suciye, başı Suciye tozu kayfı. Ne Orkan'ı taktın lan ya bu? Oğlum takım. Doğru kan takım. Oyun kurtardı, oyun kurtardı. Suca o şey oyun bakıp. Oyun kurtardı neyse. Fazenda. Fazenda FK galip geldi. Tebrik ederim. Tebrik ederim zahmet sizde. Söz de vermem. Ne oldu bu da? Ulan ne oluyor? Neyse. Biz izleyicilerimize göre çok sağ olun. Tebrik ederim Fazenda komandasını ve nöbetli turlarda Sparta'ya uğurlar. Tebrik ederim uşaklar. Sağ ol. Olsun galibiyet. Sağ ol, sağ ol, sağ ol. Narahatsızlık yoktu. Sağ ol, sağ ol, Allah razı olsun.